Salam aleyküm əziz izləyicilər. Bu gün Nabranın Kardinal İstirahat Mərkəzinə gəlmişik. Buralarda çəkib sizə təqdim edəcəm. Kardinalın girişidir. Arxamda olan. Göstərəcəm kardinalı. Hələlik stop eləyir. Bəli, kardinalı giriş eləyirik. Yəni, giriş bu tərəfdən idi. Kardinalın yolu, kardinal istirahat mərkəzinə girəcəyi yox. Bu da axrandır. Qapıda deyəm. Nabranın kardinal istirahat mərkəzi. Əziz izləyicilər, kardinalın girişidir. Kardinal istirahat mərkəzi. Salam əleyküm qardaş. Salam əleyküm. Salam əleyküm. Burada yeməyə zəf pişirildi. Bənin içində park da var. Bir yerdə, bu ərazidə axşamlar, yəni bu ərazidə axşamlar konsert olur, diskotek olur, kim oynayır, kim oturur, oturacaq yerlər də qoyublar. Burada oturmaq üçündür. Yeməyəcə, falan yeməyəcə.
Pisatka. Nabran kardinal. Nabranda gəzməli yerlər azdır. Əsas Lerikin gəzməli yerləri çoxdur. Leriki çəkmişdim də, paylaşmışdım. YouTube-da yaqış baxmış. Nabranda gəzməli yerlər azmazdır. Əgər bildiyiniz yerlər varsa, yəni yeri yaxşı olan yer varsa, rayon varsa, yəni yoruma yaza bilərsiniz. Hansı rayonsa oranı gedib çəkək, paylaşaq YouTube-da. Burada ayıq oldu. Voleybol üçün yer də var. Arzu etmişdim, nəsil var. Burada kaçeli də var uşaqlar üçün. Orada oturublar. Birini çəksəm DJ ala mənə çəkirsən əzit. Bunlar kaçelidir. Yəni kaçeli də var burada uşaqlar üçün. Şey də var. Mən girib oynamaq üçün. Burada da oturmaq olar. Oturmaq olar. Palatkanı yaxından çəkirəm. Çox gözəl palatkadır. Yəni, gir yat da burada. Çox çörək. Ara qaçsa. Göyə qoyub da düzəldim lan burada.